7-ci ildə də Bülbülərin bir davamçısı olaraq Sənət Akademiyasını yaradır və akademiya bu gün onun rəhbərliyi ilə uğurla fəaliyyət göstərir, yeni ifaçılar hazırlayır, musiqi mədəniyyətimizin inkişafına xidmət edir. Bu il akademiyanın tələbələri Azərbaycan Xalq Cümhuriyyətinin 100 ulu öndər Heydər Əliyevin anadan olmasının 95 illiyi münasibəti ilə Azərbaycanı qarış-qarış gəzərək konsertlər verib. Nailiyyətləri də sevindiricidir. Az vaxta sanballı mükafatlar, qrampirlər qazanıblar. Onların bu il Xocalıya ədalət kampaniyası çərçivəsində Türkiyədəki çıxışları da böyük əks-səda yaratdı. Ümumiyyətlə Aybəné Saşımova tələbələri ilə birgə 7 illik bu kampaniyada iştirak edir. Qarabağ mənim də təlimimi parçalayıb. O mənim də yaramdı. Torpaqlarımız işğaldan azad olana dək bu yaram sağalmayacaq. Bu yaranın sağalması üçün Məndə nəğmələrimlə mübarizə aparacağam deyir. O da Qarabağ üçün şəhid verir. Sevgisini, ailə səadətinə 22 yaşında ailə yatı qurur, amma bu səadət cəmi 1 il 6 ay davam edir. Aybəli Saşımova ən gözəl ifalarından birinə Nə gəlməz oldun mahnısına həyat yoldaşı Xalid Quliyevin arsu ilə klip çəkmişdi. Klipin yazımı da Xalidə məxsus idi. Hətta klipdə əlindən yerə tökülən gülləri də Xalid almışdı. Birdən mən olmasam bu mahnını qəbrimin üstündə oxuyarsan demişdi qardaş. Leymahəbə sanki Halid'in bu yazığına keçişə çevirir. Könüllü cəfəyə yollanan Halid 1992-ci il iyulun 10-nda Qarabağ uğrunda döyüşlərdə şəhid olur. Ölümündən sonra Vətən uğrunda medalı ilə təltif olunur. Ayvəniz bir daha oxumur. O nağməni. Qomağını da. Xalidin yozumu da. Aldığı güllər də həmin klifdə qalır. Sevgisinin cədiqarı qızı aydışanı tək böyüdür. Ayvəniz aşım ola. Aynışan ise körpe elleriyle anasından berk berk yapışıp onu hayat merdivenlerinden yıkılmaya koymur. Ve her ikisi inanır ki topraklarımız bir gün azad olunacak ve yetirmelerinin okuduğu nəğmeler de Qarabağ'a aparan yolda bir kığılcıma çevrilecek. <laughs>